Bura gedir Sumqayıt şəhəri 15-ci məhəllə. Yavaş yavaş bir dəqiqə bax, yavaş yavaş. Sumqayıt şəhəri 15-ci məhəllə 2 nömrəli yataq. Hə? Sən hardansan? Mən Laçındayam. Laçında olmusan sən 93-də. Hə, mən Laçındayam. İndi sənin problemin nədir? Baba yataqxana köçürülüb. Sənin problemin. Mən deyirəm. Dən sakit durun cəmi. Mən deyirəm ki, sən oranın taxta görmüş qeydiyyatındasın. Qapının üstə. Taxta qeydiyyatındasın, qardaş. Harda qeydiyyatdasan? Taxta körpüdə. Hə, taxta körpüdə. Yanmasında qeydiyyatdasan. Hə, qeydiyyatdasan. Kommunalında orada ödənir. Hə, hara ödənilir? Bilmirəm. Mən deyirəm Azərbaycan ödənir. Da Ermənistana ödənmirəm ki. Yox, bildim. Sənin kommunallıq qeydiyyatın orada evin zadın olmayıbdı ki. Yox, yox, yox. Orada neçə ildir burada yaşayırsan? 4 ildir. Bəli, 4 il bundan qabaq harda yaşayırdın? Ağcabədə. Ağcabədə. Deməli sənin orada evin oldu. Tə belə çıxır da. Yenə dövür. Evdə qamışdan mən ev demişdim. Orda. Orda qamışdan. Hə, 4 il bundan qabaq burada nətə gəldin qaldın evdə? Gəldim mən burada. Baldızın gəldən bir yerdə qaldım. Qaldın. Hə, də dolandım. İndi baldızın giranı. Baldızın da ev verir, gedir. Hə. Mən də qamışım. Evini otağı göstərə bilərsən indi yaşadığın. Baldızınla gedib qaldığın otağı göstərə bilərsən. Hə, hə, hə. Gedi göstər görə. Hal-hazırda bura nə yerdir, ünvan nədir? Bura Sumqayıt şəhəri 15-ci məhəllə 2 saylı dövlət universitetinin yataqxanası. Sən burada yaşamısan özün? Bəli, özüm. Ailəlisən? Yox, təkəm. Təksən, subaysan da. Bəli, subayam. Neçənci ildənsən? Mən 66-cı ildən. Hardansan? Füzuli rayonu Molla Məhərrəm kəndində. Molla Məhərrəm kəndində. Neçə ildir burada yaşayırsan? 26 ildir. 26 ildir burada yaşayır. Sənin otaq şəraitin bu vəziyyətdə olur. Bəli, yox, indi burada avadanlıqlarım var. Çıxartdım, köçə-köç başladı. Dedik biz də köçəcəyik. Çıxartdıq olanı. Sən Qarabağ veteransan da? Müharibəliyəm, ikinci qrup əlində. İkinci qrup əlində sən Füzulilər yəni olmuş. Bəli, bəli, Füzuli. Hal-hazırda Füzuli rayon icra hakimiyyətinə yəni ki, rəsmi müraciət eləmisən? Bəli, məktub veriblər ki, bu adamın orada heç bir şeyi yoxdur, ona məxsus. Füzuli rayon icra hakimiyyəti. Bəli, verib ki, həqiqətən ona məxsus heç şey yoxdur. Nə qədər çörə pul alırsan? 22 manat. 22 manat kommunal qeydiyyatında bəli, buradadır. Bəli, bəli. Neç, buradan arayış almışsan? Bəli, bəli. Poliklinika qeydiyyatın var burada? Bəli, ara bütün sənədlər. Sabahlarda yeyirsən, alırsan. Poliklinika qeydiyyatı alırsan. Bir də adının familiyanı deyir. Məmmədov Cəfər Həsənoğlu. Telefon nömrədir? 053-357-5668. Bu ünvan nə yeridir? Bura gedir Dövlət Universitetinin İqtisadi Yataqxanası. İqtisadi Yataqxanası. Qarabağdan olan məcburi köçün Füzuli rayonuna bax, buraya bax, oğlandı. Bax, görürsün. Bax, Qarabağ veterandır. Heç bir şeydən də narahat olma. Dövlətimizin qanunları var. Gözəl qanunlarımız var. Dövlət. Yəni, belə bir vəziyyətdən gəlib görünür. İnşallah. Yox, heç bir vəziyyət düşməz. Sən hərbiçi olmusan da. Burada buna dedilər razvedka. Razvedka eləyirlər də, bu razvedkalar eləsinlər. İnşallah haqqdan, ədalətdən hər şeyi yerinə yatırır. İnşallah. Bir adını familiyanı deyin. Məmmədov Cəfər Həsənov. Aha, bura nə gedir? Sumqayıt şəhəri. Sumqayıt şəhəri 15-ci məhəllə Dövlət Universitetinin İqtisadi Yataqxanası. Deməli, hansı rayonun məcbur köçün? Kəlbəcər. Kəlbəcərdən. Aha, Kəlbəcərin harasındansan? Zülfüqar. Dağlar oğlusan. Allah sənin canını sağ eləsin. Nədir məsələ? Məsələ budur ki, qaçqın düşəndə gəldik, Nabranda getdim, məskunlaşdım. Bir ildən orada qaldım, sonra dolanan birindən qaytdım, gəldim Sumqayıta. Bura. Hə, gəldim Sumqayıta. Bura nə gedir ünvan? Bura gedir Sumqayıt şəhər 15-ci məhəllə. Hə, Sumqayıt Dövlət Universitetinin 2 saylı yataqxanasında. Bu otağın nömrəsi neçədir? 37. 37 nömrəli otaqda yaşayırsan. Hal-hazırda ailəlisən? Xeyr. Mən ailəliyəm, ailəmlə boşanmışam. Necə boşanmışsan, hə? Ayrılmışıq çoxdan, yerli idi ailəm. Bir oğlum məndən qalır, o da əsgərlikdədir. 5 aydır 7 əsgərliyə. Harda xidmət edir? Gədəbəydə. Gədəbəydə xidmət edir. Hə, müsahibə verirəm, dayan. İstənmə, istənmə. Qardaşımız istəyir, istənmə. Hə. Adını, familiyanı bir də deyin. Əkbərov, Əyyub Şahmarov. Kəlbəcər rayonu məcbur köçürsən. Çörə pul alırsan? Almıram. Ala da bilmirəm. Niyə? Bütün sənədlərin... Kommunal qeydiyyatın yoxdur. Buradan bir olub pasta. Yox, və sənin kommunal qeydiyyatın çörə pulu alırsan, sən bilirsən də... Çörə pulu almıram. Çörək pulu almıram, amma kommunalım burada olub. Alo, müsahibə veririk. Bir dəqiqə deyəm. Hə. Hə. Deməli... Ya belə danışaq da, mən sizə çox da yormayayım. Azərbaycan Respublikası Nazirlər Kabinetinin 65 nömrəli qərarı var. Oxumusunuz onu? Yox, mən nə bilmirəm. Girirsən internetə, kompüterə, deyə ora. Google-da. Burasan Azərbaycan Respublikasının Nazirlər Kabinetinin 65 nömrəli qərarı. Qərarda da görsənir. Hər bir şey onun içindədir. Bir-birimizi də yormayaq. Qərarı 65 nömrəli Nazirlər Kabinetinin qərarı məcburi köçkünlərindən bağlı 2017-ci ildə çıxarılıb. Gir onu bir dənə yaxşı oxu, orada özünü tapasın. Aydın oldu qardaş. Mən sənə belə dəstək verdim. Adını, familiyanı da bir də deyək. Əkbərov, Əyyub Şahmarov. Kəlbəcər rayonunun Zülfüqarlı qara. Qardaş, sən bizim dağlar oğlusan.
Əminəm ki, Dağlar oğlu olduğuna görə də sənə dəstək gələcək inşallah. Sadəcə olaraq, bu elə bir mövzudur ki, 65 nömrəli qərarı oxu, səni dövlət məlim, çöldə qoymayacaq. Mənim onun savadım çatmır işin oxumağa. Bu yaxınlarda, da, bu yaxınlarda da Sənan müəllimin yanında oldum. Sənan müəllim özü də, Qaşqın Komunda həmən ustad şöbəsi müdürü. Məni, İndi oranın müdürünü dəyişdilər, indi gətirdilər. Tamirlanı qoydular, apşırına gətirdilər. Sənan müəllim dün 2 şubundan qalar. Kəlbəcərdən də bilirsən. Də? O əmimin də Baldızoğludur. Kimi? Oğlumu, mənim doğma əmimim Baldızoğludur. Sənan Hüseynova buyur, sözü və Sənan Hüseynova məni yanında qəbul elədi mənim. Bəli, mənə də dedi ki, həll eləyəcəyik. Hə, sənətlərimi bütün hamısını stat şöbəsində bir elçən adlı oğlana gətizdirdi. Hansı icra aparatından, hansı polis şöbəsindən deyib sənətlər toplam, miqrasiyanı istədilər, gətdim bura. Bütün topladım, hamısı orada neçə ildir yatır orada. Neçə ildir verir? Hay, neçə ildir bu. Bu Zeydin müəllimin devrindən başımı oynatdılar. Mən sənət 26 ildir mən sənət düzəldə bilmirəm. Hə, bax gələndən də, nabrandan da qayıdıb gələndən. Bax, bu kravat kimindir? Bu mənim uşaqlarım burada böyüyübdü mənim. Bu evdə böyüyübdü. Yəni burada yaşamısınız. Bəli, bu hələ hazırda da yaşayırsan. Oğlumla özüm idim. Ailəm dağıldı, ailəm tamamilə çıxdı, yerli idi. Çıxdı getdi Türkiyə vətəndaşlıq zaten. Oğlumla mən qalmışam burada. Oğlumu da yola salmışam Əsgərliyə 5 aydır Gədəbəydə. Başkənddə əsgərlik. Siz bilirsiniz ki, Qaçqınlar Komitəsi neçə il bundan qabaq Qaçqınlar Komitəsində Sənan Hüseynova təqdim eləmiş sənəddə. Bəli, bəli. Kəlbəcər rayon icra hakimiyyətinə müraciət eləmisiniz. Hər tərəfdən oradan gəldik Talış kəndinə. Talışdan da bizi çıxartdılar. Tərtərdən dedilər, miqrasiyal gət aldım, gətdim. Tərtərdən polis telefon nömrəm var. Var. Nömrədir. 50 561 80 90. 80-90. Mənim nömrəmi də yadında saxla. 055-204-97-98 ilə çıxanda verəcəklər sənə. Vapsatın var, vapsat. Var, var. Sənən Nazirlər Kabinetinin 65 nömrəli qərarını atacağım vapsatını oxuyarsan. Yaxşı, bəli. Sözüm tapşırığım var. Sözüm tapşırığım bir odur. İndi mənim oğlum da ev düşməsə, ma dövlət yardım eləsə, mənim bir eləməsə, sən biraz nə olacaq? Azərbaycan dövlətinin qanunlarına narahat olur. Oğlum da əsgərliyi çəkib gələcək, harada qalacaq? İnşallah heç harada, Kəlbəcərimizə gedəcək. Allah o günü, Allah o günü mənim torpağımı yalayaram. Mənim ondan sonra nə ev istəyirəm, nə torpağı versin, qurucu torpağı. Səbirli ol, o da olacaq. Belə də müvəqqəti də evində olacaq. Dövlətimiz dəstək verir. Narahat olun. Narahat olun. Bilirəm. Bura nə yedir? Hal-hazırda. Xanım, nəyə görə deyirsən? Buyur mən deyirsən. Neçə nömrəli yataqxana da olacaq? 85 nömrəli yataqxana, 2 salı. 85 nömrəli uçuruş, 2 salı yataqxana. Sumqayı şəhəri. Bəli. Deməli, əziz dostlar, hal-hazırda da. Bəli, bəli. Bura nə yedir? 85 nömrəli uçuruşdur, 2 salı yataqxana da mənim. Hal-hazırda bu qardaşımız gördüyünüz kimi, deməli, Qurbanov Tural Sadırov. Sadırov, 1983. Azərbaycan Respublikası Sumqayıt şəhərində qeydiyyatdadır. Bəli, bəli. Baba Sumqayıt. Evin var, qardaş? Yox. Neçə ildə burada yaşayırsan? 10 ildir, məlum, buradayım. 10 ildə burada yaşayırsan. Bəli. Deməli, Sumqayıt şəhəri, bax, bu ev ünvan kimindir, bu deyə, bax, bu ünvan. Bax, mənim özümündür, məlum. O, atamcının üstündəyəm, məlum. Atangildə kim yaşayır orada? Atangildə atam yaşayır, anam yaşayır, qardaşım yaşayır, iki övladı, anamdakı əsl adam. İndi mənə qulaq as. İndi məsələn qısa formasını deyəsən. Buyur mən. Sənin hal-hazırda burada Şoçkincan sayğacın olub? Sayğacım olub müəllim. Yəni işıq pulu vaxtına, müvəqqəti vaxtına can verdiyim, müvəqqətdən sonra müəllim saxlanıb. Saxlanıb. İndi nə edirsən? Mənə qulaq. Buyur mən. Girirsən asaq xidmət var da burada. Bəli, məllim, orada kommunal var. Bəli. Girirsən kommunalda adını, familiyanı verirsən. Sənin adına nə qədər sayğacın varsa hamısı çıxacaq ortaya. Bura qeydiyyatdır. Uşaqlar nə oxuyur bacım? Uşaqlar oxuyur 10 nömrəli orta məktəbdə. Burada sizin yaşadığınız yerdir, hə? 10 nömrə yoldaşın hardandır? Qurbanova Kamilə Elşad qızı, Uzar rayon yuxarı şəhərin kəndi. Deməli uşaqlar burdadır oxuyur məktəbdə. 10 nömrəli orta məktəbdə. Biri oxuyur, biri oxumur məktəbdə. O uşağın həmən yerdə, məktəbdə. Bəli. Ona arayış alırsınız. O da mənim gözümdür. Ona arayış alırsınız, Sumqayıt şəhər icra hakimiyyətinə təqdim eləmək üçün. Həqiqətən bu ünvandan gedib ora. Bəli. Bu bir. Poliklinika qeydiyyatınız var sizin? Var, müəllim. Oradan da alırsınız. Poliklinika. Üzr istəyirəm, raddomdan da var, belə uşağı. Poliklinika qeydiyyatı, böyüklər üçün böyükdən alırsan, onu da təqdim edirsən, ərzənin. Ərzə forması da xırda. Yəni, mən filan kəs, filan kəs burada yaşayıram. Xahiş edirəm, bura köçürülür, qəzalı bin olduğuna görə də köçürülür. Xahiş edirəm,
məni müvəqqəti olaraq bir yerdə sığınacaq verəsiniz. Sığınacaq da yəni dövlət tərəfindən sığınacaq. Ondan sonra da sənin evdə təmin olunmalıdır. Ola bilər səni ev də verə bilərlər, ola bilər səni sığınacaq da. Sənin dövlətimi çöldə qoymayacaq. Sən Azərbaycan dövlətinin vətəndaşısın. Çox sağ ol onlara. Yəni belə ailələr çoxdur, yataqxanalarda var. Biz onların da hüquqlarını qorumalıyıq da, çünki Azərbaycan Respublikasının vətəndaşıdır. Sözüm tapşırığım var. Sözüm odur ki, müəllim, bax köçürülüb. Məcburi köçürülər köçürməli. Biz də bu Sumqayıtın vətəndaşıyıq, deməli. 18 yaşım olan tamam kimi, mən əskərlik götürüb aparıb əskərliyə. Mənim üzr istəyirəm, anam 3 dənə oğul böyüdüm. 3 oğul doğandan sonra, 18 yaşım tamam olan kimi, müəllim, mən Murovda qulluq eləmişəm. Bir qardaşım Ağdam da qulluq eləyib, bir qardaşım Füzulda qulluq eləyib. İcra hakimiyyətinə getmişəm, qəbul eləməyib. Sumqayıtın icra hakimiyyəti, Qubadın icra hakimiyyətinə getmişəm, qulluq eləməyib. Nərmanova getmişəm, müəllim, deyib ki, gedin Sumqayıtın icra hakimiyyətinə. Fövqələrə getmişəm, müəllim, fövqələrdən gəlib baxıb, adam başı üstə Allah var, adam olanın deyə. Bizi qəbul edib sağ olsunlar, razıyam da. Yazıblar. Bax Mehriban xanıma yazmışam müəllim. İlham müəllimə yazmışıq. Amma müəllim bizi heç yeri köçürtmürlər. Niyə? Nə səbəbə görə? Mən də oğul böyüdürəm. Mənim də evdə oğlum var müəllim. Sabah 18 yaşı tamam olan kimi gəlib bax müəllim. Görürsən? Cavra əlləri yaşmır. Bax müəllim bax. Bax bu qəbərlərlərimi kimə göstərir müəllim? Hə? Cəb elə eləyək də. Buradan müraciət edirəm. Mənim də oğlum aparacaqlar əskər. Bir dəqiqə. Buradan müraciət edirəm. Zakir müəllim dəyərli kişidir. Allah var eləsin. Sumqayıt şəhər İcra Hakimiyyətinin başçısı cənab Zakir Dələcov. Bəli, mən nə deyirəm başa düşürəm. Sumqayıtdə yerən inkişafı dəstəkləyir. Var olsun cənab prezidentimiz, Ali Baş Komandan İlham Heydərov Əliyev ki, Sumqayıtda böyük ayaq verir, dəstək verir. Allah razı olsun. Sumqayıtda da inkişaf gedir, maşallah olsun. Məcburi köçkünlərlə də bağlı köçürmə davam edir. Məcburi köçkün sosial durumu da və Azərbaycan Respublikasının vətəndaşı sosial durumu da günü-gündən qalxır, maşallah. Allah razı olsun. Məcburi. Sumqayıt rayon şəhər İcra Hakimiyyətinin başçısı Zakir müəllimdən də xahiş edirik bir vətəndaş kimi, bir ictimai fəal kimi biz də sizlərdəniz, sizi deyirik, sizi deyirik, biz də sizi deyirik. Bu ailədə dəstək durur. Adam familiyan nədir? Qurbanov Turan Sabiroğlu 1983-cü ildə Sumqayıt kəndində. Telefon nömrəni neçədir? 245 müəllim 87-09. 055? 055 müəllim. Hə. 245? Aha. 30... 245 müəllim. Hə, tələsmək. 0837. Otağın nömrəsi neçədir? 96 olmalı müəllim, səhv eləmirəm. Aha, oldu. Deməli, əziz dostlar, hal-hazırda gördüyünüz kimi... Gördüyünüz kimi... Siz, İbişov Etibar, Babidoğlu'nun həyat yoldaşıdır, bax burada yaşayır. Bura da gedir, Sumqayıt şəhəri, 2 nömrəli yataqxana. Bura köçürülür. Bəli, sizdə nədir probleminiz? Çörək pulu almırıq, statusumuz yoxdur. Niyə, neçə ildir burada yaşayırsınız? Müəyyən səbəblərə görə almamışım. Yox, yox, səbəblər... 26 ildir bax burada yaşayır. Cəbrada yaşamısan? Qazan zəmidən, başqa yerdir. Oradan qaçqın gəlmişsiniz, nə bura? Gəlib bura girmişsiniz. Bura girəndə sizə nə deyə evlər statusu verir? Nə bilim, dalına düşmədik. Sələnkarınız olur. Sələnkar. Amma məcburi köçkünsün. Babı da onların sənətləri də hamısı da döpbə düzdür. Bir adının familiyanı deyə, sən özünkün, özünkün. Abdinova Qaratel. Deməli, Abdinova Qaratel, Abdin qız. Azərbaycan Cəbrar rayonu. Deməli, Qazan zəmi. İnşallah Qazan zəmi də görüşərik. Qəşək orada yuxacaq deyə. Bax, burada da qeydiyyatı da. Cəbrayil rayonun icra hakimiyyətinin rəhbərliyindən xahiş edirəm Cəbraillərinizə bir gəlin dəstək verin ki, bunların indiyənə kimi bunların sosial durumuna maraqlanan olmayıbdır. Bunlar damsız savadsız. Bax bu yaşayışı yaşayırlar. 2 nömrəli yataqxanada köçürülüb Sumqayıt şəhərində. Bax belə ailələr də qalıb burada. Bunların nə statuslarını veriblər, nə bunlara bir gəlib salam sağ ol deyiblər. Uşaqların burada oxuyur. Oxuyur. Gənə də oxuyur. 4 dənə uşağım var, qonşu evi verir. Allah sağlasın. Uşaqların məktəbə buradan gedir. Buradan gedir. Həmən məktəbdən arayış alırsan. Dövlət qaçqın komu təqdim eləmək üçün, bir də Cəbrayil rayon icra hakimiyyətinə təqdim eləmək üçün. Məktəbdə. Dinləmirlər, sənə qurban olum, heç kəs dinləmir. İndi denləyirlər də, dedim al da, mən nə deyirəm onu al. Qaçqınlar komitəsinə təqdim eləmək üçün məktəbdən alırsan, məktəb oxuduqları məktəbdə. Dövdən uşağın dövdən. Bəli, neçəsi də orada oxur, hamısı akbar. Paniklinikadan alırsan, gedirsən paniklinika var, orada qız var, onun başı sanmışam, düş onun börünə, sənə bu aparacaq. Paniklinikadan bir də buranın yataqxananın komendatıdır, ya təhsilmi, haradısa oradan alırsan, ondan sonra da ərzəni də forması, mənlə əlaqə saxlayırsan, sizə deyəcəm, yazarsınız, yollayarsınız. 20 neçə ildir yaşayırsan burada? 26. Səhlənkarlıqdan eləməm, savadsızlıqdan. Yoldaşın anı indi? Şey gedib. Harada işləyir? Fəhlədir.
Allah sənin əlindən öpürəm. Eşidirsən, qardaşın yanındadır. Narahat olma. Oldu, Cəbrayılın icra hakimiyyətini dəvət edirəm. Bu insanlara kömək eləyir. Bu insanlara kömək eləmək lazımdır. Bu insanlar yataqxanada yaşayır. Bunun kimi də dolu deyə bilsən nə qədər ailələr var. Bir kömək eləyin də oturmasınlar da. O nümayəndəlikdə oturmasınlar kabinetdə. Çıxsınlar biraz çölə. Mənim kimi çıxsınlar çölə. Sumqayıt dayı, mövcəmə. Var o. Gəl yanıma, gəl yanıma, gəl yanıma. Adın nədir sənin? Aytaç. Aytaç? Yaxşı oxuyursan məktəbdə. Oxumusan elə. Hardansan sən? Nə? Sən hansı rayondansan? Mən. Hə. Burad yedi, Sumqayıt şəhəri, 2 nömrəli, nə? Yataqxana. Bax, bu bacımgilin evidir. Hə? Bura sizin evinizdir, hə? Burada yaşayırsınız, nəsiniz? Narahat olma, çəkməyəcəm sən, narahat olma. Mənə qulaq as. Siz hardansınız? Mən özüm Masallıdanam, amma bura gəlin gəlmişəm. Yoldaşım buralıdır da. Burada yaşayan Sumqayıtlıdır. Burada yaşayır yoldaşım. Burada yaşayırdı. Prosto yoldaşım biraz yaxşı deyil, tutublar yoldaşım, yoxdur. Həbs olunub. Vəziyyətim hə çox ağır. Neçədən uşağımdan qalmışam ortalıqda. Qoy mən səni bir dənə görsədim ki, görsünlər. Bax bu bax adın familiyan nədir bacım? Ələkbərova Sadiq. Möhkəm danış, möhkəm. Ələkbərova Sadiq. İndi hal-hazırda sizə nə deyilə? Baba da sənin qızındır. Bəli. Alın. De baba da bunun qızıdır. Burada gedirlər məktəbə. Çox vəziyyət çəkirəm. Burada gedirlər, bəli. Hə, masaldansınız. Siz neçə ildir burada yaşayırsınız? 10 ildir mən burada yaşayıram. Sizə nə deyirlər? Gedirik qapını üzümüzə açmırlar. Evim var. İcraya getmişik, heç yerdə, heç yerdə. İndi cənab icra başçısından da bundan xahiş edir. Sizə dəstək tursun da mən o qıza demişəm, nə eləmək lazım. Poliklinika qeydiyyatlarını götürürsən arayış. Sumqayıt şəhər icra hakimiyyətinə təqdim eləmək üçün. Birində nazirlər kabinetində. Nazirlər kabinetində. Bizim orada hörmətli nazirlərimiz var. Allah onların canlarını sağ eləsin. Dövlətimizi və hökumətimizi. Allah cənab prezidentin canını sağ eləsin ki, belə bəli, biz beləyik. Biz sıravaşada duruq. Xırdala cənab prezidentimizin siyasi kursun və daxili, xarici siyasətində dəstəkləyirik. Bizlər də bu vətəndaşlara kömək edəcəm. Amma masallıdan. Masallıda evin var? Yoxdur. Sumqayıtda neçə ildir yaşayırsan? 10 ildir burada. 10 ildir burada yaşayırsan. Bütün qeydiyyatın buradadır. Sizə sayğacı gətirib qoymuşdular, nə baxsan? Qoymuşlar, işıq pulları da ödəmişəm, çeklərim. Çeklərim var. Gətir görüm bir dənə çekin mənə. Gətir görüm bura. Çekini gətir bura görüm bacım. Gətir görüm. Nətər oxuyursan? Adın nədir sənin? Mehriban. Mehriban? Ha, bu da Mehriban qızımız. Allah saxlasın. Gəl bu dənə. Yəni sən öpsün. Oxuyursan? Neçədə oxuyursan? 5-də. 5-də oxuyursan. Yaxşı oxuyursan? Yaxşı oxu. Dövlətimizə yararlı vətəndaş ol. Gözəl qızım. Yaxşı? Narahat olma. Dövlətimiz sənə dəstək duracaq. Elə qızım. Hı. Sən də görürsən. Maşallah olsun. Maşallah olsun. Əmələrdən kömək istəyirsən də elə. Hı. Aha, bu nədir belə? Bunları vermək görüm. İşığın çəkləri. Kimin adını olub işığı çək? Yoldaşımın adını olub. Anı, gəlmən görün. Sonra nə oldu? Gəldilər, yığışdırdılar bura. Deyə baxa, Azər işi. Bax, çəklər. Sizə nə deyirlər? Bizə deyirlər. Deməli, İlqar Mürsəlov sizin yoldaşıyız, həyat yoldaşı. Sizin sayğacınız sonra gəldilər, yığışdırdılar, apardılar. Yığışdırdılar, hə. Hər şeyi də yığışdırıblar, uçurdublar. Nə var, yox, indiyənə kimi sayğacınız var idi. Var, var, var. İndiyənə kimi, bax, axırıncı gəlibdir. Bax. 482 manat nədir, borcunuz olur. Borcumuz olur. Borcunuz olur, sayğacı. Ödəniş eləmişsiniz. Bəli, ödəniş eləmişsiniz. Hamısını da eləmişsiniz. Sizin kommunal qeydiyyatınız buradadır. Sizə kompensasiya düşür. Başa düşdüm, mən nə dedim. Sən mən dediyim formada qıza yaxınlaşırsan. Nömrəmi də yaz, cavid verərsən nömrə. Bir də adını, familiyanı denə. Ələkbərova Sadiqə. Ələkbərova Sadiqə kim qızı? Zeynal qızı. Bütün arayışları alırsan, buranın rəhbərliyinə də gelsən, arayış alırsan, Sumqayıt şəhər icra hakimiyyətində. Sumqayıt şəhər sizi... Mən bura qeydiyyatda deyiləm ama. Siz qeydiyyatda olduğunuz zaman, sizin bəb balalarınız var, də? Balalarınız atasının adınıdır. Oldu, dövlətimiz var, dövlətimizin başını... Dövlətimiz var olsun. Allah cənab prezidentimizi... Bəli, Sumqayıtın da icra başçısına təşəkkür edirik ki, Zakir müəllimə. Həqiqətən Sumqayıt gündən inkişaf edir. Mən Sumqayıtda 85-ci ildə olmuşam. O vaxtlar Sumqayıt belə deyildi. İndi Sumqayıt olub Los Angeles. Bu da dövlətimizin və cənab prezident Ali Başkomandan İlham Heydər oğlu Əliyevin... Hökumətimizin, dövlətimizin, birinci vitse-prezident aparatının, hörmətli Heydər Əliyev fondunun, hörmətli Mehriban Arif qızı Əliyevanın və Sumqayıt şəhər icra hakimiyyətinin rəhbərliyinin bağa gördüyü işdə. Bizlər də xahiş edirik ki, biz yetimlərə də dəstək durasız. Deyə bax belə insanlara. Allah hamısının köməyi olsun. İnşallah bax bu qızımızın da adı Mehribandır. Ha, Mehriban unutmayın. Mehriban adına görə də bu qızımıza da dəstək durusun. Sumqayıt şəhər icra hakimiyyəti. Təşəkkür edirəm, var olun. İnşallah görüşəcəm, gələcəm bura bir də.